Bu yeni ildə dedim ki, hava davaya qatını gedir, getdik ora. Getdik, çatdı, bir gün otur yeriniz var, evlər də soğuk. Biraz çörək zəhər, dedim, gedək mən əskəri olsun, axtaram. Opa. Amma heç sözümüz var, ancaq əliyyətini barışmıram mən. Mən 25 günə gözümə də barışmıram. Allah Allah, Allah Allah. Həmin, həmin. Allah yaxşı günlə. Amin, amin. Bir şey nə oldu mənim bala? Gözlük. Gözlük. Baxım gözlə, baxım nə görüm, nə düşüb. Bura bax, diqqətlə. Düz bax, da onlar önünü yuş bağırsa. Zeynəb, sən bax, görüm, sən gözlə düşüb. Çəkeyim mənim ocağına. Aha, deyə Zeynəb, Hüseynin ocağı. Hüseyin, sonra söndür abi bunu gedəndə. Bu yanar qalar, bütün məhləni yandırar. Nə? Bunu sən Bu da danışanda hazırlaşanda kasalarak danışığıma başlayıp gözlü yumuru bir de danışanda kurtarır. Asabiliyorsun. Yok bağlı gözlü. Ehtiye ama adam asıp gözlü danışmıyor. Bak gözünü bağlayıp başlayıp danışmaya danışır danışır. Sen yatın suat bir şeyin sadece kutasını geliydi. Fıskı sen dedi mi ambala? Hemen de bir şarkı var. Miragami dedi miragami. Fıskı ver de şarkı var. Aptan kok yüreğine yüreğine. Çekin dört taftan. Ay sağ ol. Sen de mi Hüseyin? Çekin mi? Ora. Tongalımız o kutayda geliyor. Bizim vaxtımızda oradan karakalar, buradan taxtalar, nə gəldi yığırdılar, atıldılar ocağın içinə. Böyük bir dənə ocaq qalırdı. Oradan zarəmi, buradan biz, oradan nə verim. İndi isə gedək.